Değil mi? Aha. Hoş gördük sizlere. Bir üreyden alıştırıyoruz bu gözümüzü. Ay maşallah. Ne güzel tesadüf oldu ki məhz Bahar'ın gelişiyle Mikail Güləddinovun gelişi Qazaxa bir oldu ve bir yerde ile Mikail'la beraber, sizlerle beraber biz bugünü qeyd edirik ve bugünden sonra ben eminim ki sizlerin alkışlarınız buna revaz verir ki Mikail həmişə gelsin Qazaxa. Bayramlarımız mübarək olsun. Dünən ilahır sərşənbə idi və qarşıda da artıq Novruz günləri gəlir. Mən başda Ayaz müəllim olmaq şərti ilə bütün qazaqları bir daha təbrik edirəm və adətən mən efirdə belə deyirəm də xanım. Mikail Arda Novfel orada, sevimli şov orada. Belə bizim Novfel, bədii rəhbərimiz Novfeləri yetdi. Bədii rəhbər, görürsən və indiləm edir. Alqışlar Novfel qardaşımızla və Mikail haradadırsa, orada sözsüz ki musiqi var, orada sözsüz ki gözəl avaz var, gözəl nəğmə var. Demirəm, bunu Mikail oxuyacaq. Yox, məni oxuyan görməmsiniz, məni şehirləyən görmüşsünüz. Şehir də olacaq, amma istəyirəm mən bura Azərbaycanımızın fəxarətçisi və belə deyək də indidən böyük sənətkar olduğunu sübuta yetirən İlkin Əhmədovu dəvət edirəm. İlkin, təşrif buyur, mən bilən sən Qazaxda çox olmuşsan. Hamınızı xoş gördük deyirəm. Əlbəttə ki, bu gözəl torpaqda Mikail, təsadüf olaraq bu gözəl torpaqda, bu gözəl evdə olmaqdan şərəfsiz duyuram. Sözün həqiqə mənasında Qazax, Akstafa bölgəsi qərinələr yetişdirir. Elə birin, ikisin qeyd edək, İsmail Şıxlı, Səməd Vurğun. Xayiş edirəm, alqışlar gəlsin. Mən sizlərin hər birinizi bu gözəl bayram münasibəti ilə təbrik edirəm. Ayaz müəllim, hər birinizə eşq olsun deyirəm. Firdovsun müəllimin xayiş edirəm, xüsusi alqışlayaq. Bizim evimizin, obamızın, bütövlükdə Azərbaycanımızın fəxri olan Firdovsu qardaşım. Allah sənə deyib bayrağımızı dünyanın ən möhtəşəm ölkələrində dalğalandırırsan. Allah sənə deyibəsən, Allah səni qorusun hər zaman. Və mənim hikayə çox danışıram, amma ürəyimdən gəlir. Novruz bayramı adı gələndə birinci yadıma Qazax düşür nəysə. Çünki ona görə ki, kinolarımızdan, filmlərimizdən də Qazaxda çəkilibdir o Novruz bayramının ən gözəl adət-ənənələri və burada da şahidə olmuşam necə keçir Novruz bayramı. Bir uşaqlıqda körpə vaxtı, mən Qarabağda anadan olmuşam Cəbrayılda, bir orada yadımda qalıb o gözəl keçirilən bayramlar. Bir də mən Qazaxda, o da qismətdəndir ki, mən Qazax Aksafa bölgəsinə tez-tez gəlirəm, birdən Qazaxlılarla görüşürəm. Bakıda, şəhərdə deyirəm ki, Qazağın filan yeri, filan yeri, filan yeri deyir. Sən mənə yaşlanırsan ki, Qazağı, Aksafanı. Deyirəm ki, mən də oranın fəxri vətəndaşıyam. Eşq olsun sizlərə deyirəm. Bayramınız bir daha mübarək olsun. Musiqçilərimizə təşəkkür edirəm. Görək, nəyə biləcəyik, qadın alım sənə. Saz yoxdur mu? Söz ilkin səndədir. Saz kitara da var, saz da var. Qazaq eli sazsız olmaz. Bir daha alqışlar gəlsin İlkin Əhməd Onumanla. İlkin, buyur yazın.
aşk olsun. Çok güzel bir değerli bir infan. Qarabağlı olasan ve özde Qazaq rayonunda, Qazaq mahalında aşıq müziksine müraciət edirsən. Təşəkkür edirik, çok sağ olun. Gəlişinizə görə minnətdarım.